Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Mənim nə yaşım var ki, qocalıqdan danışırsınız? Biqaz xəbər verir ki, bu sözləri xalq artisti Mələk xanım Əyibova Sözbaz proqramında deyib, xanəndə baxım sirləri ilə bağlı sualları cavabsız deyib. Gözəlliyimin səbəbi insanların sevgisidir, bu da qarşılıqlıdır. Tələbələrimə, ailəmə, doğmalarıma, dostlarıma sevgi bəsləyirəm. İnsanın içində daim mərhəmət sevgi olduqda üzünə vurur. İnsan yaşa dolduqca içində pislik varsa üzünə vurur. Mələk xanım Əyibova bir ildir toy olmamasından pandemiyadan danışıb. Çox sənət adamını itirdik. Dostlardan, qohumlardan, yaxınlardan, qonşulardan bu xəstəlik yan keçmədi. Bir ildir toy yoxdur. Hər bir ailə istəyir, övladının xoşbəxt gününü görsün. Buna görə də insanlar ümidsizləşir.